Salam, biologiya müəllimi Leyla İsmailova. Qrip, qızılca, hepatit C, qiçs, vərəm, hemofiliya, talasemiya, çiçək, allergiya insan orqanizmində rast gəlinən xəstəliklərdir. Göstərilən xəstəlikləri necə qruplaşdırmaq olar? Onların qruplaşmaları müxtəlif cür aparıla bilər. Məsələn, irsi xəstəliklər, sonradan qazanılmış xəstəliklər. Yoluxucu xəstəliklər, yoluxucu olmayan xəstəliklər. Tənəffüs orqanlarının xəstəlikləri, qan xəstəlikləri. Qanla yoluxan qan xəstəlikləri kimi də qruplaşdıra bilərik. Bugünkü dərsimizin mövzusu qan xəstəlikləri və qanla yoluxan xəstəliklərdir. Qan xəstəlikləri və qanla yoluxan xəstəliklər hansılardır? Onların bir-birindən fərqi nədir? Gəlin dərs boyu bu suala cavab axtarmağa çalışaq. Anemiya qan azlığı xəstəliyidir. Bu xəstəliyə əsasən qanda eritrositlərin və ya hemoqlobinin az olması səbəb olur. Eritrositlərin daxilində olan hemoqlobin toxumalara oksigen daşıyan əsas maddədir. Hemoqlobin və eritrositlərin azlığı toxumaların oksigenlə təminatını pisləşdirir. Bu zaman xəstə ümumi zəiflik, yorğunluq, tək nəfəslik, ürək döyünmə, qulaqlarda küy hiss edir, başı ağrıyır və ya fırlanır, dərisi ağarmış və quru olur. Anemiyanın baş verməsinə daha çox orqanizmdə dəmir çatışmazlığı səbəb olur. Anemiyanın qarşısı necə alına bilər? Qan artıran ən faydalı qidalardan biri çuğundurdur. Çuğunduru həm çiy, həm də bişmiş halda yemək olar. Şirəsini çəkib içmək ən yaxşı vasitədir. Dəmirlə zəngin olan qida qəbul etmək lazımdır. Portağal, yumurta, alma, toyuq, qaysı, kişmiş, göyərtilər, qırmızı ət, qaraciyər qan azlığının qarşısını alacaq. Talasemiya xəstəliyi. Bu xəstəlik təqribən 7000 il bundan əvvəl məlum olmuşdur. İrsən keçən xəstəlikdir. Xəstəliyin bir formasında xəstələrdə eritrositlər təbii formalarında deyil, oraqvari olur. Sətləri azaldığına görə onlar orqanizmi oksigenlə tam təmin edə bilmir. Buna görə də xəstələrdə dalaq şişir, bəzi uşaqlarda 3-4 aylığında özünü büruzə verməyə başlayır. Belə xəstələrin qaraciyəri şişir, rəngləri ağarır. Respublikamızda bu xəstəlik geniş yayılmışdır. Hər 100 nəfərdən onu xəstəliyin daşıyıcısıdır. Xəstəliyin qarşısını almağın əsas yolu qohum nigahların qarşısının alınmasıdır. Leykoz. Buna bəzən qan xərçəngi də deyilir. Xəstəliyin əsas səbəbi qırmızı sümük iliyinin daha çox ağ qan hüceyrələri, leykocitlər hazırlamasıdır. Bu hüceyrələrin çoxalması, eritrositlərin azalması o dərəcəyə çatır ki, qanın rəngi dəyişir. 20-ci əsrin 80-ci illərinə qədər xəstəlik sağalmaz hesab olunurdu. Hal-hazırda isə vaxtında aşkarlanan xəstəliyin sağalma ehtimalı 80%-ə yaxındır. Hemofiliya irsi qan xəstəliklərindən biridir. X xromosomunda yerləşən resessiv genin təsiri ilə baş verir. Belə xəstələrdə qanın laxtalama qabiliyyəti olmur. Xəstəlik zamanı oynaqlara, əzələlərə və daxili orqanlara öz-özünə zədə nəticəsində qanaxmalar baş verir. Hətta xırda zədələr nəticəsində hemofiliyalı xəstələrin beyninə və ya digər həyati əhəmiyyətli orqanlarına qan axmasının ölümlə nəticələnməsi ehtimalı yüksəkdir. Xəstəliyə tutulanlar əsasən kişilərdir. Qadınlar adətən xəstəliyin daşıyıcıları olurlar. Hemofiliyanın müalicəsi ömür boyu sürür. Orqanizmdə əskik olan faktorlar, zülallar iynə vasitəsilə bədənə vurulur. Bu şəkildə xəstədə qanama baş verdiyində laxtalanmanın meydana gəlməsi təmin edilir. 17 aprel Dünya Hemofiliya Günü kimi qeyd edilir. Qanla yoluxan xəstəliklər. Belə xəstəliklər içərisində virusların törətdikləri hepatitlər və qiçs qazanılmış immun çatışmazlığı sindromu ən təhlükəlilərdəndir.
Hepatitlər zamanı qaraciyər zədələnir və sarılıq baş verir. Xəstələr ən çox xəstəliyin gizli dövründə yoluxdurucu olurlar. Hepatitlərin əsasən B, D, C formaları qanla yoluxa bilir. Hepatitlərin müalicəsi mürəkkəb prosesdir. Hepatitin müalicəsindən sonra qalan fəsadlar da ağır olur. Qaraciyər sirrozu və xərçəngi ilə nəticələnə bilər. Virus bədənə daxil olduqdan fəsad törətdiyi ana qədər heç bir əlamət, şikayət verməyə bilər. Yəni, xəstə özünü sağlam hiss edir. Ancaq müayinə zamanı aşkarlana bilər. Hepatitin ümumi əlamətləri var ki, bu da halsızlıq, yorğunluq, sidiyin rənginin tündləşməsi, nəcisin rənginin ağ olması, gözün ağ qışasında sarılıqdır. Qitsi törədən immun çatışmazlığı virusunun yoluxma yollarından biri də qan vasitəsilə yoluxmadır. Xəstəlik insanın immun sistemini dağıdır, orqanizmi zəiflədir və ölümünə səbəb olur. Bu xəstəliklərdən qorunmaq üçün birdəfəlik şprislərdən istifadə olunmalı, cərrahi və qan köçürmə ləvazimatları, stomatoloji alətlər, sterilizasiya və dezinfeksiya olunmalı, kişi və qadın bərbərxanalarında alətlər sterilizasiya olunmalıdır. Qits əsrin bəlasıdır. Ehtiyatlı olaq, özümüzü qoruyaq. Dərsimiz sona çatdı. Sağ olun.